başla görək də bu həftə qəhrəmanlarımızı yenə də bir-birindən maraqlı yarışlar gözləyir. Qurban, qurban! Görəsən evdə xanımına pərdə asmaqda yardım edən kişi kimdir? Dəqiq nişanları ilə ox atmaqda Robin Hood'u xatırladan qəhrəman kim olacaq? Nəl, bəki! Kəlbəti! Görəsən ərinin dediklərini eşitmədən anlayan Arif xanım kimdir? Bilmirəm axı. Stəkan sürüşdürmə yarışında hünərlər göstərən və beləliklə də yarışın qalibi olan əzimli cütlük hansı olacaq? Bütün bunlar və daha maraqlıları hər həftənin şənbə günü Xəzər TV-də. Gəlin, siz də başlayın.